Düşünürəm biologiyanı hamının öyrənməyi çox vacibdir. Çünki biologiya bir insan və heyvan olaraq bizi tərif edir. Biologiya bütün heyvanlar aləmini izah edir. Sonra bütün bitkilər aləmini, böcəklər aləmini bizə göstərir. Bu prinsipləri başa düşmək, canlıların strukturunu anlamaq sadəcə gözəl bir şey dərk etmək deyil, həm də öz həyatımıza dair dərin bir anlayış və minnətdarlıq qazanmış olacağıq. Düşünürəm ki, elmin bu gözəl sahəsinin hammı tərəfindən maraqla öyrənilməsinin səbəbi budur. Biologiya bir çox səbəbə görə öyrənməsi çox vacib olan bir sahədir. Amma bu səbəbdən ən vacibi məncə kainatın digər planetlərində həyatın olmamasıdır. Ancaq sadəcə bu kiçik dünyamızda olmasıdır. Siz məni tam anlamamış ola bilərsiniz. Amma bir dəqiqə məndən ayrılmayın. Biz yer planetində müsbət bir şəkildə Biologiya ilə əhatə olunmuşuq. Amma bu mavi muncuğun xariciində heç bir canlı sübutla qarşılaşa bilmirik. Halbuki yerdən kənarda nə qədər kosmik stansiyalar mövcuddur. Həyat həqiqətən mürəkkəbdir. Həyatın başlaması və davam etməsi də həmçinin. Necə olubsa, qədim orqanizmlər buna nail olublar. Amma bu demək deyil ki, asan olub. Hamımız bir yol taparaq bu həyat mirasını davam edirik. Amma bir gün bəlkə də həyat bizdən canını qurtaracaq bəlkə də yer hansı səbəblərə görə getdikcə daha az qonaq pərvər olur və biz başqa yerdə yaşamağın yolunu tapmalıyıq həmin gün bizim uğurumuz həyatı nə qədər dərk eləməyimizdən həyatın çətinliyini hansı ölkədə başa düşdüyümüzdən asılı olacaq